Peygamberden soruştular ki, ya Resulallah, Allah'ın yanında en sevimli bende kimdi? Sizce ne dedi? Dedi, gecə namazı qılan, dedi, günə falan qədər Quran oxuyan, bunları demedi. Dedi, Allah yanında en sevimli bende insanlara çox fayda verendi. O adam ki, başkalarına çox xeyir verir, fayda verir, digərləri üçün faydalıdır, o Allah'ın da yanında en sevimli adamdır. İmam Sadiq buyurur ki, bir adam Kəbəni təvaf eləyir. Hacılar bilir təvaf nədir? 7 dənə şoğuddan ibarətdir. Bir dövrəsi bir şoğud sayılır. 7 dövrə vurmaq bir təvaf sayılır. İmam Sadiq buyurur ki, kim 7 dəfə Kəbə başına dolansa, bir təvaf eləsə, 6000 savab onun nami əməlinə yazılar. Onun nami əməlindən 6000 günah silinər. Allah ona bu təvafa görə 6000 dərəcə verər. Bunu deyəndən sonra İmam Sadiq buyurur ki, müminin ehtiyacını ödəmək 10 təvafdan üstündür. Elə bil 10 təvaf eləmişsən, demir 10 təvafa bərabərdir, 10 təvafdan da üstündür. Peyğəmbər buyurur ki, cəmaatın ən abidin, abidi hansıdır? Abid bilirsiniz ki, nə deyirlər? İbadət eləyən. Çox ibadət eləyənə abid deyirlər. Peyğəmbər buyurur ki, bilirsiniz ən abid adam kimdir? Zahirən abid desə yəqin çox namaz qılana deyərlər. Buyurur, yox, cəmaatın ən abidi xalqa daha artıq xeyirxah olan və müsəlmanlara, müsəlmanlarla hamıdan çox xoş rəftar eləyən adam ən abid adamdır. Mən əvvəllər düşünmüşdüm ki, görəsən ictimai fəaliyyətin, insanlara xidmətin, şəxsən özüm bu barədə düşünmüşdüm, abidliklə nə əlaqəsi ola bilər? Bu sual məni bir müddətdə narahat edirdi ki, axı bu ictimai fəaliyyət tutaq ki, deyirlər yaxşı şeydir, başa düşdü. Xidmət eləmək yaxşı şeydir, başa düşdü. Amma abidliklə nə əlaqəsi? Onu keçmişdə danışmışam. Bir nəfər, deyir, mən gedirdim, Ayətullah Kuhistanı var idi. Arif adam idi. Deyir, gedirdim onun yanına görüşməyə onunla. Yolda böyük arif olan Şeyx Rəcəb Əli Xəyyatı gördüm. Şeyx Rəcəb Əli Xəyyat məndən sonra, Şeyx Rəcəb Əli Xəyyat hamı tanıyır yəqin, kitablarda oxumuş, hamı da olmasa bəziləri eşitmiş son barəsində. Özü bir dərzi idi, yaşlı bir dövrünə qədər də yaşayıb, yəni təxminən çox da qədimdə yaşamayıb. Dərzi idi, amma mərifət sahibi idi, böyük arif idi. Deyim, mən gedirəm Ayətullah Kuhistanının görüşünə, yolda Şeyx Rəcəb Əli Xəyyatı gördüm. Deyim, mənə dedi ki, hara gedirsən, dedim, Kuhistanının yanına. Dedi, o sənə zahidlik dərsi verəcək. Əlimdən tutdu, dedi, gəl mən sənə aşiqlik dərsi öyrədim. Əlimdən tutdu, apardı bir daxmanın içində, getdim, gördüm, fəqir seyidlər yaşayır orada. Dedi, bunlara əl tut, kömək elə, aşiqlik dərəcəsinə çatarsan. Amma onun yanına getsin, o sənə zahidlik dərsi öyrədər. Sizcə nəyə görə? Nəyə görə başqalarına xidmət insanı abid eləyir, aşiq eləyir? Ona görə ki, sual verirəm, Allahın aşiqi kimdir? Allahın aşiqi o adamdır ki, onun ürəyində mənəmsilik yoxdur. Başqalarına xidmət bu mənəmsiliyi dağıdır deyə, bu özünü sevməkdən insanı çıxardır deyə, insanı sürətlə Allaha yaxınlaşdırır. Məyər namazın fəlsəfəsi budur. Namaz bunun üçün deyil ki, insanın ürəyində mənəmsilik toxumlarını qəlbindən çıxartsın, başqalarına xidmət o mənəmsiliyi aradan aparır. Ona görə bu gəlir bir mənəvi mövzu olur, irfani bir mövzu olur. İctimai bir xidmətdir, gəlir olur irfani və mənəvi mövzu. Çünki insanın ən böyük düşməni onun mənəmsiliyidirsə, başqalarına əl tutanda insan mənəmsilik divarını yarır və o divar yarılanda onun arxasında Allahdır. İnsan Allahı görməyə başlayır. Olur irfani məsələ. İctimai ola-ola gəlir bir sırf mənəvi məsələyə çevrilir. Quranda namazın yanında zəkat buyurur, ona görə yox ki, cəmaatın bizə ehtiyacı var. Harada namaz deyir, çox vaxt, həmişə yox, bir çox yerdə namaz və zəkat yan-yana gəlir. Biz elə bilirik ki, cəmaatın bizə çox ehtiyacı var, Allah ona görə deyir. Allah bizə demək istəyir ki, sizin ehtiyacınız var zəkat verməyə. Zəkat verməklə ürəyinizdən o məhəbbət çıxır, malın məhəbbəti, mənəmsiliyinizdən azalır və nə qədər bu azalsa mərifət daha çox olur ürəkdə.
Allah'a sevcinin eşkin düşməni mənəmsiliydi. Və ona görə də ictimai fəaliyyət, başqalarına xidmət bu mənəmsiliyi dağıdır deyə bu qədər qiymətlidir. İmam Sadiq buyurur ki, Allaha görə onun bəndələrinə mehriban və xeyirxah ol. Bundan üstün əməllə Allaha yaxınlaşa bilməzsən. Yəni Allaha yaxınlaşdıran ən üstün əməl başqalarına mehriban olmaqdır. Mən bu hədisləri təbərrük üçün sizin üçün oxuyuram, amma düşünün ki, niyə bu qədər Allah savab verir? İki mömin bir-biri ilə əl verib görüşür. Hədisdə var, əllərini bir-birindən çəkməyənə qədər günahları bağışlanır. Günahlar necə payızda yarpaqlar tökülər, əli bir-birinin əlindədir, o müddətdə yarpaq tökülən kimi günahlar tökülür. Görün, bu mehribanlıq nə qədər mühüm mövzudur, nə qədər əhəmiyyətli məsələdir. Əl verib görüşürlər, hədis buyurur, üçüncü əl Allahın əlidir. Əlbəttə bu məcazi mənadadır. O əllərin arasında Allah öz əlini qoyur. Əlini deyəndə, yəni rəhmətini nazil eləyir. Və buyurur, hansı əli sıxır Allah. O əli ki, onun sahibi qardaşını daha çox sevir. İki mömin görüşürsə, birinin ürəyində, o birinə məhəbbət hansında daha çoxdur, Allah rəhmətini ona nazil eləyir. Bir dənə salamun aleykum nədir? Çox sadə bir şeydir. Salamun aleykum. Çox işlədirik bunu gün ərzində. Buyurur ki, salamun aleykum kəlməsinə iki nəfər görüşürsə, salamı verənə 100 savab var bunların arasında. 99-u salam verənin biri salamı alanındır. Xırda görünən əmələ bu qədər Allah savab verir, bu qədər Allah diqqət edir. Deməli, Allah üçün çox mühüm məsələdir. Müsəlman cəmiyyətinin mehribancılığı. Mehribancılıq olmayan yerdə heç bir şeydən danışmaq olmaz. Biz o ailələr ki, orada dava yoxdur, ərlə arvad bir-birindən dalaşmır, deyir, yaxşı ailədir bu. Amma din bu ailəyə yaxşı ailə demir. Yaxşı ailə odur ki, ailə üzvləri bir-biri üçün canından keçsin. Bir-birinə canını fəda eləməyə hazır olsun. Yaxşı cəmiyyət o cəmiyyətdir, orada ixtilaf olmasın. Yaxşı cəmiyyət o cəmiyyətdir ki, onun üzvləri bir-biri üçün canından keçməyə hazır olsun. Can desin, ürəkdən desin bunu. Elə bəlkə də çox sadə baxdığımız məsələdir, amma problemlərimizin kökü elə bundadır. Ki, bu mədəniyyət müsəlman cəmiyyətlərində yoxdur.